klipimi Bakıda çəkdirdim. Amma layihə artıq İstanbulda da yavaş-yavaş danışılmağa başladı. Publikas xəbər verir ki, bu sözləri əməkdar artist Röya Ayxan səndən başqa klipi haqqında sosial şəbəkədə fikir bildirərkən yazıb. Daha sonra müğənni Zeynəb Xanlarovanın onu dəstəkləməsindən bəhs edib. Zeynəb xanım, sizi sevirəm, bilirsiniz. Sizinlə 5 dəqiqə də olsa söhbət etmək məni sakitləşdirdi. Amma efirə çıxanlara hansısa ölkədə tanınmaq barədə sual veriləndə həmişə sizin adınızı çəkirlər. Duxlar da var deməsinlər. Onlara hərdən bir deyin ki, zaman durmur, ruhdan düşmək olmaz. Hər zaman uğura inanmaq və özünə güvənmək lazımdır. Zeynəb xanım, siz bizə yol açdınız və mən o yolu doğru gedirəm. Mənə inandığınız üçün çox sağ olun. Bəli, daha çox uğur istəyirəm. Niyə də yox? Altın kələbək mükafatını alan ilk Azərbaycanlı qadın kimi özümlə fəxr edirəm. Məni dəstəklədikləri üçün Türk mediasına da təşəkkür edirəm. Eyni zamanda məni burada sevən qələm dostlarım, yaxşı ki varsınız.